adamın hakkında o kadar az məlumat var ki, ve bu din hakkında o kadar parça-parça məlumatlar var ki, onları tek-tek yığmaq olsa çetindir. Ne adamın yaşadığı dəqiq yer məlumdur, ne de vaxtı məlumdur. Ancaq təxminlər var. Deməli, təxminlər budur ki, eramızdan əvvəl birinci minilliyə düşür. Birinci minilliyə düşür və lap daha konkretləşdirsək, təxminən eramızdan əvvəl 6-cı, 7-ci əsrlərə. Deməli, yaşadığı ərazi Azərbaycanda daxil olduğu Midya, Maday, Med cürbəcür adlarla oxunur. O ərazilərə düşür, Əfqanistan əraziləri də ora daxildir, İran, Azərbaycan. Bu təxminən bu arealda belə bir yaşayıb və Urmiya gölü ətrafında doğulduğu da ehtimal olunur. Yarım əfsanəvi bir adamdır bu. Deməli, Nietzsche məsələn buna Urmiyəli deyir. Unutsam onu xatırladın, Nietzsche nə üçün əsərin adın belə dedi, Zərdüşt adı qoyub ona. Yəni, bizə deyirlər, hiç dəxli yoxdur, düzdür, dəxli yoxdur Nietzsche'nin bu adama hiç dəxli yoxdur. Ancaq orada o çox konkret bir şeyi düz anlayıb və ona görə də düz deyir onu, belə dedi Zərdüşt deyəndə. Deməli, və Savalan dağında təxminən 10 il o susub, inzivaya çəkilib, tənhalığa çəkilib və Nietzsche də onu əsərdə verir və xalqın arasına qayıdıb. Konkret yaşadığı yer harda dini elan edib onu bilməsək də, ancaq onu bilirik ki, bu qovulub. Yəni, eyni ilə bu Məhəmməd Peyğəmbərdə olan kimi hicrət eləməyə məcbur olub. Nə üçün üç adla adlandırılır? Bu sarı dəvələri zadı olan da belə sözlər deyirlər. Ümumiyyətlə, Azərbaycanda bu adam haqqında çoxlu spekulyasiyalar var. Çoxlu spekulyasiyalar ki, sarı dəvəsi olandır, Azərbaycan fəlsəfəsidir. Azərbaycan fəlsəfəsi zadı deyil bu. Bu zonada, bu regionda fikirlərini deyib və şübhəsiz ki, müxtəlif təsirlər qalıb. Ancaq bizim əlimizdə belə bir alətimiz yoxdur ki, bir din obisi dinə necə təsir eləyir? Bunu biz bilmirik. Məsələn, bir cəhətini deyə bilərəm. Məsələn, bu dində nəmah adı verilən, bir ibadət növü var. Səcdiyə gedirsən, qalxırsan, müşrik edirsən, filan edirsən. Bu ərəblərin səlat dedikləri, farsların isə namaz dediklərinin eynisidir. Eynisidir və əslində ibadət eləyin deyilir Quranda. Ancaq necə ibadət eləyin, neyiniyim ki, demək? Şübhəsiz ki, Səlman Farsi Məhəmməd Peyğəmbərin çox yaxın adamlarından olub və Fars mədəniyyətindən olan bütün o nəyi vardısa, o Məhəmməd Peyğəmbərə müəyyən qədər ötürürdü, ötürmüşdü, dostluqlar çünki. Namazın, səlatın namaz olması da budur. Yəni, eyni ilə paralel keçib oradan. Yəni, mən ibadəti necə eləyim, artıq hazır var, apuzu ilə deyib və o şəkildə qalır. Yəni, belə çoxlu, belə paralelliklər var, sadəcə onları tapıb çıxartmaq lazımdır. Yəni, indi biz ona görə deyirəm ki, biz ölçə bilmirik, belə bir alətimiz yoxdur bu din, o dinə nə verib. Ancaq hər bir halda təcrübəsi kimi biz buna öyrənirik və bizə deyim, belə də vəfasız, nankör olmaq lazım deyil. Kim nəyi deyibsə, onu haqqını vermək lazım. Zarata parıltı deməkdir. Zarata daha doğrusu, üzülsəm, qızıl deməkdir. Qızıl deməkdir. Zər sözlə yəqin ki, burdandır. Quş, işıq, quşdura parıldamaq. Qızıl parıltısı. Qızıl parıltısı. Qızıl parıltısı da bu günəş parıltısıdır. Günəşin doğuşu da günəşin aldığı rəng qızıl rəngidir. Bu din özünə qırmızı din deyir. Qırmızı din və
Xürrəmilərin də özlərinə o qırmızı bayraq qaldırmaqları da budur. Biraz sonra gələcəm, o bu dini necə davam elətdiriblər. Yəni, mani, o öz Peyğəmbərini elan elədi, sonra Məzdək Peyğəmbəri elədi, sonra Babək özü Peyğəmbəri elədi 816-cı ildə. Bu bir silsilədir, gedir belə. Silsilədir, gedir. Zarathustra bunun əsl adı deyil. Bütün Peyğəmbərlərdə olan kimi bunun əsl adı başqadır. Belə də kim bax, o vaxt ad verir bilirəm. Maqlar mı, yaxud da valideynlər mi bilirəm. Spitam adı öz adı. Amma onun özünə götürdüyü təxəllüs Zarathustra qızıl parıltısı. Parıldayan adam, işıqlı adam. Qədim Yunanlılar buna Zoroaster ad verirlər. Zoroaster. Pəhləvicədə bu zərdüşt kimi formalaşdırılıb. Elmdə bunun üçünü də saxlayırlar. Belə saxlayırlar, bu belə də şərdən xeyir götürmək. Bu Zarathustra deyəndə ən orijinal mətnlərdəki mətnlər başa düşülür. 60 səhifədir təxminən o. Alman dil tərcüməsində o 60 səhifədir. Türk dilində 70 səhifədir, biraz oynayır, orada səhifə fərqi var. 60 səhifəli hissə qalıb, ən orijinal o dəyişməyib, o dəqiqdir. O mətnindən danışanda biz Zarathustra deyirik. Qədim Yunan variantı deyəndə, qədim Yunan variantı deyəndə biz Zoroaster deyirik. Yəni Zoroaster biləndə biz ki, artıq o Herodotun filan onların xəbər verdiyi ad altında. O nə deyibsə, qədim Yunan kanalından nə alışır, o Zoroasterdir. Və bir də bu İran ərazisində, o artıq ona kimsə ayrı çıxırsa, o dəqiqə, o Zərdüşt deyirlər. Yəni, bizdə bunun tək formada Zərdüşt deyə təqdim olunması həm yanlışdır, həm də sadəlövlükdür. Yanlışdır, görə ki, adam adı o deyil. Sadəlövlükdür ona görə ki, biz artıq buradan onu farslaşdırmış olur. Bu olduqca mübahisəlidir elmdə bunun kimi. Çünki bu ilk konsepsiya, dini konsepsiyadır. Hətta proto-dindir. Bütün dinlərdən əvvəlki bir dindir bu. Yəni, bütün dinlər bundan sonra yaranacaq hələ. İlk sistemli bir əsərdir. Axı, din həm də həyat tərzi təqdim edir də. Necə yaşamalısan? Necə evlənməlisən? Necə dəfn eləməlisən, necə borc verməlisən, miras necə olmalıdır, hətta bütün bunları dövrdə təqdim edir. Bax, ilk belə bir konseptual təqdimat, sistematik təqdimat bu kişinin adı ilə bağlıdır. Ona görə də bu bəşəriyyətin, insanlığın şuurun inkişafında, bu şuurun inkişafı çox ciddi məsələdir. O, yəni, deyirlər, beynin təkamülüdür. Beynin təkamülüdür. Fizioloji olaraq da beyin üç mərtəbədə, neokorteks, o şuur qabdır. Yəni, bir də ki, şuurun özünün inkişafı. Şuur necə? Nifdən gəldi, çıxdı məntiqə. Bax, bu şuurun inkişafında bu kişinin böyük bir yeri var. Bunu demək lazım. Milli mövzu deyil bu. Yəni, bu milli demək buna biraz doğru olmur. Mən həmişə deyəm, Azərbaycan ədəbiyyat tarixində Nizami Gəncəvinin yeri var, amma Azərbaycan dilinin tarixində Nizami Gəncəvinin yeri yoxdur. Hə, Azərbaycan coğrafiyasındakı o kulturoloji hansısa elementlərdə bunun rolu var, şübhəsiz ki. Ancaq bunun Azərbaycan xalqı, Azərbaycan dili, burada bu çox rolu yoxdur. Yəni onu iddia eləmək ki, bu bizim millətindir filan da biraz. Çünki bunun yazdıqları deməli Əhəmənilər dövründə İskəndər tərəfindən deməli darmadağın edilib və qalan hissə o dediyim o 60 səhifəlik hissə necə qalıb? O hissə bizdə bu qəbr üstündə filan Fatihə zat verirləri də onu hamı bilir də nə bilir, yadırsanız, qurzalasanız hamımız o qədər işitmişik ki, hətta onu bilirik də. Hətta
klerikal olmayan, o ruhani olmayan insanlar da bunu bilirler, ezber. Ha, bak, hemin hisse ezberlendiği için o merasimlerde, o hisse salamat kalır. Ancak o şey ki, kağıza itibar olunur, ya kağıza dediğim, yani o öküz değerlerine itibar olunur ve o kerpiçlerin üstüne yazmışlar, o onlar dağıdılı ve onlar artık yoktur. O da necə olur? Deməli, İskender gəlir, güya ki, sərxoş olur həmin vaxtı və Persepol'daki o bütün kitabxananı yandıranda və o kitabda o 21 bölmədən ibarət kitab yox. 12 min dəvə dərisində yazılmışdı və 21 kitab halında bölmüşdü və bunu yandırtdırır. Ona görə də o əhəmənləri dağıtdığına görə yox, bu kitabı yandırdığına görə Farslar İskender'ə nifrət edirlər. Yani ki bizim o Heçə krallığımızı dağıttığına görə. Daha sonra Sasanilər dövründə bu Ərəblər tərəfindən yandırılır və deməli bir hissəsi bunların, bir hissəsi qaçır Bombay tərəfə, Hindistana. İndi orada 130 min, 150 min insan yaşayır. 130 min, 150 min, təxminən 10 min isə İranda indi də bunlar yaşayırlar, özlərinə zərdüşdülər deyirlər, yaşayırlar. Deməli, qaçanlar o ancaqcanları götürüb qaçırlar. Bütün ədəbiyyat Sasanilərdə qalır. Sasanilər dövründə yenidən bərpa olunur o. Təzədən kim nə xatırlayırsa, kim nə edirsə, indi o maqlardan, o rahiblərdən, təzədən Əhəmənilər dövründə dağıdılmış İskəndərin dağıtdığını təzədən bərpa eləməyə çalışırlar. Amma bu dəfə də Ərəblər gəlirlər və Ərəblər bu məlumi zərdüşt, lələtlənmiş zərdüşt adında, Quranda bu keçir məcusilər deyə, məcusilər. Məcusi maqların başqa formasıdır, maq deyirlər bunlar özlərinə. Magikan, magister, magiya, zaten həmin sözlərdir bunlar. Bu Ərəb dilində məcusi kimi tələffüz olunur, o bir dənə ayə var orada, məcusilərin dini özlərinə, filan kəsin dini, belə bir ayədir. Həmin elə deyilməsinə baxmayaraq, Quranda çox tolerant bir münasibət var, amma ona baxmayaraq sonraki Ərəblər, yəni Peyğəmbərdən sonra bunu yerinə yiyisə elədilər. İranda qalan o hissə, bunu Hindistana yollayırlar hissə-hissə bu kitabları, amma o kitablar da gedib ora çatmır. Və darmadağın olur. Ona görə də indi əlimizdə qalan nədir? Əlimizdə qalan qatlardır. Qatalardırdadır deyilən 60 seyfə. Və bir də Avesta deyilən kitabdır. Avesta deyilən bir kitabdır. Və bu Avesta kitabı deməli bizə heç nə vermir. Çünki sonradan bərpa oldu. Təsəvvür edin ki, bu din haqqında, dedim ki, birinci min eramızdan və birinci min illikdə yaşayıb Zoroastr ya da Zaratustr. Ancaq bu dinin ən qədim mənbəsi düşür 1205-ci ildir, 13-cü əsrə. Təsəvvür edirsiniz, yəni əlimizdə ən qədim material odur. Ona da Avesta deyə, Avesta çox mənasız bizə məlumatlar verir, amma əsas məlumatlar bu qatlardan. Mən qatlardan sizə bəzi cümlələr oxuyacağım, görün nə qədər maraqlı. Avesta mötəbər deyil, bunu Avesta şünaslar özləri deyir ki, o din haqqı. Məsələn, qalım ki, Dara dövründə formalaşıb, deməli, dağıdılıb filan, dönə-dönə. Deməli, Dara ora yazdırıb ki, bu dinin Allahı Axura Mazda əvvəl göyü yarattı, sonra yeri yarattı, sonra da Daranı yarattı, Daranı da kral elə. Və geçəklə bir şey deyirsə ki, məsələn, Allah yeri göyü yarattı, tan kəsib özünü çevirdi. Elə bir şey o şey bu. Ona görə də Avestada yazılanlar, orada indi deyirəm, sual gələcək. Bazı qardaş evliliyi filan var orada ki, Dara bazısını evlənmək istəyib, ona yazır ki, onu yazın ki, olar, yəni mənə xüsusilə olar. Yəni o, onu ancaq mənə deyə bilərsiniz, Avesta şünas alimə desəz, o deyəcək ki, yox da, yəni bu bilinir ki, elə deyil, bu qatlarda elə
fikirler yok. Demeli, Zərdüştün bu dini, demeli Sasanilerin başlangıcında, Sasanilerin lap ilk əsrində, 3-cü əsr. Demeli, Mani Peygamber, daha sözünü Peygamber elan elədi və Zərdüştün davamçısı kimi çıxış elədi. Hələ mən Zərdüştə gəlməmişəm. Demeli, davamçısı kimi çıxış elədi və o biraz topal idi deyə ona topal şeytan deyiblər. Topal şeytan və o şey ki İskəndər bunlara divan tutmuşdu, sonra ərəblər bunlara divan tutacaqdı. Həmin o bu dinin rahibləri, ruhaniləri manini o şəkildə divan tutdular. Bütün o manixeizm, o Hristiyan fəlsəfəsinin qurucusu Avqustin manixeist olub. O manini şaqqaladılar, doğradılar, manini öldürdülər. Manini sözü, sizi maraqlı bir sözün deyil, ola bilsin ki, çünki o onun türk dilində də, yəni qədim türk dilində də mətnləri var və çox böyük ehtimalla mannadan olduğuna görə mani özünü o şey götürüb. Çox böyük ehtimalla bu elə bizdəndir bu mani. Deməli, çox maraqlı bir sözünə rast gəldim. Deyir ki, nişbinlik üçün əsasımız var. Nişbinlik üçün əsasımız var. Çünki hamıda bir qığılcım var. Sonra mən bunu bir Alman filosofunda oxudum ki, Meister Eckhart'da ki, ruh əslində bir qığılcımdan başqa bir şey deyil. Bir qığılcımdır. O qığılcımı işığa çevirə bilərsən. Mani deyir ki, biz hər birimizdə bir qığılcım, sönməyən bir qığılcım var, onu işığa çevirmək olar. Deməli, manidən sonra Sasanilərin başlanğıcında, yəni bu İran çox belə mistik bir yerdir, yəni təsəvvür edir ki, bu ərazidə nələr baş verir. Xomeyni zat çıxıb, zat edib, belə bunlar belə öyrəncəlidir bir şeylər. Daha sonra Sasanilərin sonlarına yaxın 5-ci əsrdə Məzdək deyilən bir adam çıxdı. Məzdək də yenə bunu davam elətdirir, yenə bu formada. Deməli, Məzdəkin deməli, daha sonra da ki, bu Xürrəmlərə gəlib çıxacaq. Deməli, onu deyəsən xəyanətlə öldürürlər, yoxsa bilmirəm, dəqiq yadımda deyil. Hə, deyə öldürür deyəsən bunu. Deməli, və nəhayət Babək dövründə də bu, yenə də Babək öz peyğəmbərliyini elan edib 816-da. Yer gəmişən deyim ki, 5 il sonra Babək Hürrəmdinin 1200 illiyidir. Bunu UNESCO keçirə bilsə, nəsə bir məsələ qaldırsa çox maraqlı ola bilərdi. Sırf mədəniyyət fenomeni kimi, tarixi fenomen kimi filan, bəzi qalası ətrafında bu qazıntılar filan ola bilər. Nəysə, bu din bu şəkildə davam edib ta 9-cu əsrə qədər. Hətta o dərəcədə ki, deməli, onu deyim, Xürrəmilər əslində bu dinin rahibləridir. Bunlar fanatik, belə deyək də, indiki nə deyirlər? Fundamentalistlər deyirlər, belə, özün üzadı belə tankın altı, belə bomba bağlayıb özünə girir bir polis şeyini. Yəni, təxminən o tip adamlardır bu Xürrəmilər. Və barışmıyırlar və çox vəhşicəsinə ərəblərlə mübarizə aparırlar. Həmin bir qrup dindar. Və bu dinin, Xürrəmilərin deməli bir faktı deyil, məsələn, orada Ziya Bünyadov yazır ki, Səhil Sumbat deməli Babəki artıq satmışdı, ancaq elə mənzərə yaratdı ki, ova çıxdılar onlar və onu ovda tutdular və ətrafda belə görünüş yaratdı ki, mən xəbərim yoxdur. Bu, ona görə idi ki, o qorxurdu ki, Xürrəmilər sonra onun qisasını alacaqlar. Ki, sən niyə Babəki satdın? Yəni, belə, bu demək istəyir ki, çox vüsət almış, çox geniş bir hərəkət olub. Bu, dini olmasaydı, bu şəkildə ola bilməzdi. Yəni, Babək hərəkəti o qədər genişlənə bilməzdi. İndi gəlirdi bu dinin, yavaş-yavaş, fəlsəfəsinə. Nə deyir bu din? Bu, mən o 60 səhifədən daha çox danışacağım.
60 səhifədən, çünki o birisilər maraqlı deyil mənə. Bu 60 səhifədə qatlar hissəsi, bir versiyada budur ki, o öküz dərilərinə yazıldığına görə qat-qat düzülmüşdür. O söz oradan qalıb. İndi Əfqanistanın şimalında yaşayan bir tayfa var. Təxminən o dialektdə danışırlar. Ha, bunu dilindən danışmam. Bunun dili sanskrit dilinə yaxındır. Sanskrit dilinə yaxındır. Və bu qalanlar ki, bu zülümdən qaçıb Hindistana sığınmaqları da təsadüfi deyil. Niyə getdilər Hindistana? Çünki yaxın idi dilləri. Getdilər orada, oradan da bir müqavilələri var onların. Hindistan mədəniyyətinə qovuşacaqsınız, bu ölkəni özünüzə vətən hesab edəcəksiniz, heç vaxt dini mübarizə girməyəcəksiniz. Və o dövrdən indiyə qədər heç vaxt, deməli, 9-cu əsrdən etibarən təxminən, heç vaxt bunlar bu 130 min, 150 min parsilər deyirlər olaraq. Parsilər heç vaxt hindlərlə toqquşmayıblar, onların mədəniyyətinə qovuşublar, özlərinə vətən hesab edirlər. Verdiyi sözü tutublar, hələ də saxlayırlar onu. Amma o hissələri maraqsızdır, yəni dindir də son nəticədə, yəni din nə maraqlı ola bilər ki, o fəlsəfəsi, mistikası maraqlı ola bilər. Deməli, bu adamın maraqlı bir fikri var, oradan başlayayım. Bir tərəfdə deyir ki, ey Axuramazda, sən məni seçdin, mən də öyrətmək üçün sizi seçirəm, elə deyir. Amma bir yerdə bunu deməyinə baxmayaraq, yəni artıq fikirsiz iç toxuma atdı ki, Allah seçir. Yəni, bir nəfər seçir ki, bunu gedir onlara çatdır. Elə? Ancaq ümumi mənzərə budur ki, bu adam axtarış, bu filosof kimi bir adamdır. Bəli, çıxıb dağa, fikirləşib özü üçün. Və deyim, mən tapdım ki, bütün bunların kökündə belə bir qüvvə var, Axura Mazda var və mən müəlliməm. Heç arada özünə Peyğəmbər zat demir, mən müəlliməm. Mən bunu dərk elədim ki, dünyanın yaradıcısı var, bu Axura Mazdadır. Axura Mazda yaradıcı müdrik, Axura Mazda. Bu xur sözü də həmən xurda, deməli. Hürrəmiyyidik. Bu, yəni bizim bir ölümüzdə almadır. Hə, əla dedir. Bu, fars dilində, əlacı pəhləbdir, örmüz. Onu o formaya salıblar. Amma adamın adı, Allahın adı örmüz deyil, hə? Axuramazda da axı, o cür demək lazım. Hə, işığın doğuluşun xəbər verən xoruz da buradan. Xoruz da işığı xəbər verir. İşığı xəbər vermək, bu qədimdə, qədim insan təsəvvürü, biz bayram eləyirik Novruzu, biz Novruzu bayram eləməyimiz elə də Novruz bayramı. Amma o qədim insan belə düşünür ki, bu dəfə də qış qalib gələ bilmədi. Bahar, yenə gəldi. Bu bayramı, yenə biz uddu. Qalba gələ bilməz ərası var. Yenə biz uddu, yenə səhər açıldı. Bax, o, yəni, gecə ilə gündüzün belə bir savaşı var və xoruz xəbər verir ki, qələbə yaxındadır. O nədir o? Şey, qaçırlar, o Makedoniya marafon yarışında gəlib xəbər verir. O gəlib xəbər verən. Ona görə xoruz müqəddəsdir, işığı xəbər verir. Yəni bayram, o necə şənlənir o? Biz indi tutalım ki, bir mexanizma kimi almışıq, elə elindir o bayramdır. Bilmir, niyə üçün bayramdır? Yəni, belə sizə bir şey deyim, ha? Əgər biz, məsələn, Sibirdə tək-tənha yaşasaydıq, Novruz martın 21-i gəlib çatıb, biz bayramı hiss eləmirik axı, yəni belə deyək yox. Bizdə burada hamımız, hə, bayram, o təbrik edir filan, bayram əhval-ruhiyyəsi yaranır. Amma bu qədim bu insanlar, bunlar onu sırf daxilən hiss edir ki, bax, inanır ona. Söhbət bunda, inanmaq. Bir din o vaxtı yaşayır ki, o insanları coşdura bilir. Söhbət bundadır. Bütün mistikləri oxuyun, peyğəmbərləri oxuyun. Əgər o coşdura bilirsə, ilk dəfə bu, yəni bu Qaratuşdura deyib ki, söz müqəddəsdir. Hansı söz müqəddəsdir? Coşduran söz. Mən elə bir söz deyirsən ki, mən başıma qalır, yəni çıxıram özümlə də. Söhbət analitik, yəni belə intellektual, yəni alim soyuqqanlılığından getmir. Məni coşdur. Bax, deməli, o deyir ki, mən Axura Mazdanı
Bak, Ramazanı tatdım, keşf edin. Ben de gelmişim bunu size öğretmeye. Gelmişim size öğretmeye ve bütün o qatlar Axur Ramazda ile olan onun söhbətdir. Yani ona danışır ancaq Axur Ramazda. Mesela çok böyle kövrək bir sualı var Axur Ramazda'ya. Deyir ki, senden soruşuram, bu dünyanı kim için yaratmışsan? Məsələn, mən bilmirəm sizə necə təsir, mənə dəhşət təsir edir. Bunu kim üçün yaratdı? Mən bilim də, yəni ki, ya belə deyək də, bu siyasi hakimiyyət üçün yaratmışsan, yoxsa bizim kimi etirazçılar üçün yaratmışsan, yəni biz bu biləkdə qabaqsan da, yəni o tərəfə qoşular, yoxsa bu tərəfə qoşular. Yəni, təxminən belə bir sual deyir, mən işimi bilim. Sonra davam edir, deyir ki, əgər elə dünya olaraq qalacaqsan, elə bundan sonra, min il sonra da bunlar xanadanlıq sülalə qurub gedəcəksə, onda tabi bizi neyinirdin, yaradırdın, elə tabi bizi lazım deyildik ki, elə onları hamısı onlardan yaradardın, onlar rahat, yəni bizi onda çərrətməyə yaradırsan, da belə. Təxmin belə, onun çox səmimidir yəni, yəni o səmimiyyəti məni çox belə yaxşı təsir edir. Deməli, mən tələb olanda başının üstündən asmışdım onun bu sözünü. O məşhur, ən böyük gerizidir. Deməli, bu muhatap vuxta varişta. İndi bunu Azərbaycan filosofu demək olmaz da biraz da, yəni nəyə daxil edir? Belə spekulasiyalar var, deyir ki, oddur bu, bax, bu oddur. Gördün mü? Buğda, burada da nəsə od var, burada da tür var, burada da od var. Zaten belə demək olar, yəni od var orada. Ancaqca, deməli bu nə deyir? Deyir ki, sevgi ilə düşün, sevgi ilə danış, sevgi ilə iş gör. Bu sevgi sözü çox var orada. Bu yazını yazmaq istəyirdim, sonra vazgeçdim, daha doğrusu vaxtım olmadı. Kim istəyirsə yazsın, amma ideyasını verirəm. Quranda sözləri saymaq. Sayın məsələ orada sözləri. Öl feil kökünü sayın, öldür onu sayın. Gör, neçə yüz dənə çıxacaq məsələ. Sevgi sözü yoxdur. Məhəbbət sözü var, hub deməkdir də, o demişdim o göqəy altı o sevgi deməkdir. Yəni bu cür cəhənnəm sözünə qədər keçir, cənnət sözünə qədər keçir. Allah sözü məsələn 2500-dür, insan sözü 500-dür filan. Yəni bu sözlər bizə bir mənzərə. Onu da mən Konfutsinin Lun Yuy, belə onun söhbətlər kitabı var. Konfutsinin biz nə cür düşündüyünü, hansı sözləri çox işlədi. Axı bu filosof deyil, terminlər nəzərdə, bu danışıb belə də, söhbət edir. Ona sualı da gələcə. İndi bu bütün sözləri yığıb var. Deyir ki, bu sözləri bu çox işlənir. Yəqin bunun konsepti bu sözlərlə bağlı. İndi, sözlərə fikir verin. Mən bu qatlarda dönə-dönə sevgi sözünə rast gəldim. Dönə-dönə sevgi sözünə rast gəldim. Çox işlənir bu sözü. Azadlıq sözü işlənir məsələn. Amma mübahisə edeyim şeylərlə, başqa dinlərlə. Tövratla müqayisə edin, məsələn, gör, orada nə qədər var, burada nə qədər var. Yəni, bir müqayisəl bir şey olur. Umuta dedim, sevgi ilə düşün, sevgi ilə danış, sevgi ilə iş gör. Gör, nə deyim? Əgər deyilsən, sevgi ilə iş görsən, sevgi ilə cavab alasın. Sevgi ilə sözlüsən, sevgi ilə cavab alasın. Sevgi ilə düşünsən, sevgi ilə sən haqqa düşünəcəklər. Burasını anlayıram. Bir adamın pis sözlüsən, o da mənə pis deyəcək. Pis deyəsən, o da pis deyəcək. Sevgi ilə düşünmürəmsə, sənin haqqında pis-pis düşünürəmsə, Zaratustra deyir ki, o da sənin haqqında pis düşünəcək. Narahat olun. Yəni, sən bir insana sevgi ilə düşün, onun haqqında belə yaxşı düşüncələrin varsa, o da sənin haqqında yaxşı düşünəcək. Mən buna çox inanıram. Belə öz təcrübəmdən həm bilirəm ki, belə olur əslində. İnsanlar nə sevgilərini, nə nifrətlərini sona qədər gizlədə bilmirlər, o hiss olunur. Umuta huqdağı var işte, bunun əsas devizidir. Bu triadadır. Yəni, insan nədən ibarətdir? Düşüncəsindən, sözündən və əməlindən. O da onu deyil. Bunlar olsa yaxşı olur.
İndi gəlirik niyə? Xeyir və şər. Xeyir və şər. Bunlar bir versiyaya görə. Bir versiyaya görə. Bunlar əkizdilər. Əkizdilər. Və bir atanın oğullarıdır. O ata da nədir? Zurhan. Zurhan nədir? Zaman. Zaman xeyirlə şərin atısıdır. Yani bu əkizdir. Yəni doğal bir görkəm var. Toxuşma var. Başqa versiya bundan ibarət ki, bu xeyir, yəni axıra Mazda, indiki nəsə Hörmüz əsaslı yaradıcı odur, fundament odur. Deməli, o bir anlıq özündən şübhələnib. Özünə tərəddüd edir ki, mən yaxşı adamam, ya pis adamam. Mən onu aldadıram, yoxsa yaxşı iş görürəm. Və insanın o vicdanı ilə üz-üzə durduğu zaman, də həmin o zaman. Bax, həmin zamanda xeyrin bəhlindən onun özünə qarşı vuruşan bir qüvvə yaranıb, onun adına da deyib, Angramanyo. Əhriman. Əhriman. Belə, Angra Manyu. Manyu da deyilər, Manyu da. Angra Manyu. Bu da şər qüvvədir. Yəni, şər xeyirdən doğur. Şər xeyirdən doğur. Hə, insan haradadır? Bəs insan burada. İnsan burada. İnsanın ruhuna nə desələr, desə yaxşıdır. Urvan. Urvan nədir? Seçən. Sükkerdir. İnsan ruhu seçir. İnsan ruhu neyir? Bizim çünkü Hollywood filmlerdə belə deyil. Sadece seçir. Neyi seçir? Bununla bunun arasında seçim edir. Ancak bu karikatura belə deyil. Aslında bu xeyirlə şər sənin öz içində. Sen bilmirsən ki, iktidardan gələn təklifə gedəsən, yoksa müxalifət gazetində köşe yazsın. Da belə deyil. İnsan şirinliklənir, qorxur, risk eləmək istəyir, eləmir, hesablayır, kalkulyasiya prosesi. Də içəridə necə eləyir? Ha, bu seçim prosesi. Bu seçim, insanın ruhu bu seçimdən ibarət. Bu dəhşətli bir sözdür. Əslində bu çox sorular fəlsəfədə də deyildi ki, insanın seçimləri, insanın seçimlərinə ibarətdir. Biz elə əkiz varlığıq da içimizdə ikisi də var. Yəni, bir tərəfli deyil. Deməli, Axura Mazda ilə belə bir Angramanyo bizim içimizdədirlər və biz o içimizdə onların içindən birini seçib, içindən birini. Və bunun əmri də budur. Bunu sevgi ilə yaxşı demək. Yaxşını seç. Onda dünya düzələcək. Burada çox yaxşı bir şey yadmağa düşdü. Sonraki dinlərdə deməli, bu Tanrı-insan münasibəti Tanrının Allahın xeyrinə gücləndi. Yəni, Allah daha güclü olmağa başladı və insana dikte eləməyə başladı. İnsan sual verəndə ona cavab vermədi, ümumiyyətlə sustu, çox fərqli oldu. Amma burada fikir verin, burada bu Zaratustranın statusu çox güclüdür. O özü axtarıb tapıb. O dönə dönə deyir, deyir, mən çox düşündüm, deyir. Çox düşündüm, deyir, yalvarmağa ən layiq olan sənsən. Bu yalvarış teması, bu şeylə, eşq ədəbiyyatında, zadında da var da, sevgilinə yalvarırsan, filan edirsən, bu çox belə qəlbə bir durudur. Yalvarmağa bir adam axtarsan, şey axtarsan, yalvarasan da, bu özü bir həzdir. Həzdir, coşulu bir həzdir, ekstaziz həzdir. Yəni, zəlil kimi, bizdə şey kimi belə yox, yaxşı, gözəl. O deyək ki, tapdım ki, ən layiq olan sənsən, sənə yalvarmalı. Tapdım ki, sənin yolundan getməliyəm, sənin yolundan. Belə onun sözləri var. Sonraki dinlərə biz fatalist dinlərdir. Fatum alın yazısıdır da, fatalist dinlərdir. Amma bu Zaratustra nədir? Zaratustra deyir ki,
Heyr həşəri mübarizəsi. Necə olacaq? Sənin seçimindən asılı olacaq. Sən hansı tərəfə keçəcəksin? Yəni, şər deyiləndə, şər belə, belə nötər, belə, biz onu sizi təsəvvür edirik. Ay, şər ilə aramızda oturmuşuq, bir de, bəlkə yolda görüşüb gəlmişəm. Yəni, hər tərəfimizdə şər olmuyor, şər mənim üzücümdə də var. Yəni, insan o, bunu yox eləyə bilmir, də içində. O daim mənim içindədir, əkizdirlər onu. Mən onun birini seçəcəm. İndi, gücüm çatacaq mı ona, o sınaqlardan çıxa biləcəm mi, bilmiyəm ama. Hələ bu, mən onu seçməliyim. Ha, onu seçəndə dünya dəyişəcək. Yəni, Zaratustra ilə sonraki dinlərin çox mühüm fərqi ondadır ki, bu fatalist din deyil. Deyil ki, dünya səndən asılıdır. Dünya, yəni bu cəmiyyət səndən asılıdır, gələcəyiniz səndən asılıdır. Hansını seçsən, o da olacaq. Yəni, bu konkretdir. Çox humanistdir bu baxımdan. Yəni, insandan asılıdır. Yəni, bu Axuramazda ilə Angramanyunun savaşı səndən asılıdır. Yani Allah'la şeytanın müharibəsi sənin sesi, urvandan, insandan asın. Urvan, o seçən, ruh, neynəsə, o da olacaq. Yani başqa yolu yox. Sonra, bunlarda deməli, ölülərini necə bastırırlar onu deyir. Təbiəti qoruyur bu din. Təbiəti qoruyur. Bu bədənə münasibət çox maraqlı deyə, bu bədən məsələsi, bu materiya məsələsi çox belə gəliz məsələ. Məsələn, Misirdə bunu mumyalayırdılar. İslamda topağını dəfn edirlər. Hindistanda yandırırlar. Bunlar neyindir? Bunlar torpaq murdarlanar, torpaq çirklənər deyə, adam ölmüş adam aparlar sükunət təpələrdir. Aparlar yani, dağın başına, şəhərdən qıraqdadır ora. Aparlar, qurda quşa yem eləyirlər onu, sonra sümüklər gətirib bastırırlar və bunların qəbirlərində sümüklər belə boşaldılmış kimidir də, elə bir şey torbadan götürürsə boşaltmışsan belə, dəfn eləməmsən yəni. Bu həmin onların qəbirləridir, yəni o zərdüşdü maqların qəbirləridir. Bizdə də var o, qurda quşa yem eləsəm də sümüyü atmaram, ətini versəm də belə bir söz var, həmən söz. Deməli, torpağı murdarlamırlar. Yəni, bədən çirklidir. Bədən pisdir. Suya tüpürməzlər. Su çox müqəddəsdir. Axar suları qorumaq lazımdır. Ondan sonra odu çirkləndirməzlər. Çünki od təmizləyicidir. Odu təmizləyirlər. Və sizə bir şey deyim, odun təmizlənməsi İnkvizisiya məhkəmələrində adamların zordan burnu yandırdılar. Çünki od təmizləyici üzvüdür. Odundan adam təmizlənir. Onu isə bilər ki, sən nəsə belə deyirsən, yer günəşin başına fırlanır. Sən sən ağın başına çıxıb, sən deyilmə, yandırır ki, təmizləyək də sən, ya belə. Həmin oradan, yəni odla təmizlənmə. Od da, çünki od təmizlik rəmzidir bunlar üçün. Sonra, təmbəlliyi pis sayılar. Təmbəllik dəhşətli dərəcəli pis, günahdır. Deyir ki, adam səhər yuxudan duranda, Angramanyu ona yaxınlaşır, durursan belə, gözün bir asılı, bir asılı diyor belə. Onda Angramanyu gəlir, deyir ki, biraz da yat, biraz da yat, şey olsun da, yəni hələ durma vaxtı deyil. Yəni demək istəyir ki, məsələn, biz, mənim özümə deyirlər, məsələn, bir adama bir şey deyirəm, dini bir sual verirəm, ya şübhəsi bir sual verirəm də belə. O da deyir ki, vah, sən şeytan sən vəsvəsə edib, nə deyib, sən qəlbə girib deyib, nə deyib. Yəni, artıq məni o düşərdilə tulluyur da, mən ona bir şübhəsi sual verən kimi artıq sən, belə bir mənzərə yaranır. Deməli, bunlarda da təxminən təmbəlliyi odur. Yəni, mən yuxudan oyanmaq istəyəm, gör, necə fıradır söylə, dini don geyindirir ona. Gör, mənə Angramanyu bunu deyir. Görürsün, amma necə desin ki, durub işləmək lazımdır, inəkləri sarmaq lazımdır, get tarlada biraz inəklərin toxayla işləmək, o cür deyir, Angramanyu səni yatızdırıb, görürsün. Yəni, sən də günahkar olmamaq üçün, özəl dinin necə belə trükları deməli, yəni, o dövrdə insanlara necə eləsin, yəni, ağıllı adamdır, hər halda bu cür iş görür də. Sonra, qan tökmək qadağandır, qanlı qurban olmaz. O, eylə hindlərdəki kimi ahimsa prinsipi qan qurbanı verməz. Yəni, heç nəyin başını kəsməzlərdir. Məbədlər yoxdur burada. Məbədlər yoxdur. Bizdə də bir ateşşah qalıb, bircə o vaxtdan ki,
od çıxdığına görə onu ateşə. Məbəd prinsipi yoxdur. Ayinlər var. Məbəd prinsipinin olmaması bunu mani də eləmişdi. Mani bunu sonra yəhudilər istifadə ediblər. Daha doğrusu, hətta daha əvvəl istifadə eləmişdi. Bəlkə də buradan götürərək. Manastırsız din prinsipi. Məbədsiz din. Yəni bizim məbədimiz yoxdur. Pərəmiz dünyanın bir tərəfindəyik. Amma dinimiz birdir. Biz birik. Heç ara toplanmırıq. Toplanacağımız yer yoxdur. Bu da maraqlı bir təşkilat formasıdır da. Heç ara görüşmürlər. Elə belə virtual aləmdə kişidir bu cür. Manastır sistemi yoxdur bunlarda. Ondan sonra yadıma düşdükcə. Qatlardan bir neçə yerdə deyir. Axuramazda bizim həyatımızı təzələ. Bu həyatımızı təzələmək sonra bu İncilə keçib, İncildə bu var ki, təzədən doğulmalısınız. O imperativ dillə deyir ki, təzədən doğulmalısan. Renesans sözü də başqa mənadadır, amma renesans təzədən doğulmaq deməkdir. Yəni ideya kimi həyatımız təzələnsin. Həyatımız təzələnsin. Bu ideya bura aiddir. Necə təzələnsin? Sən buna sonraki inisiyasiya mərasimləridir. İnisiyasiya nədir? Bizdə məsələn sünnət olunur. O kişilərin müsəlman olduq deyir. Kişi verir, ora daxil olduğun. Bu bir inisiyasiya dəsində. Nə bilim, evləndin, sən də bir kişi oldun, qoşuldun kişilərin cəlgəsində. Yəni, bir inisiyasiyadır. Yəni, sən bir, səndən daha üst bir cəlgiyə qoşulursan. Və bu sənin yeni adındır, yeni kimliyindir, yeni şəxsiyyətindir də. Hüquqi şəxsiyyət qazandın elə bir, başqa bir şey oldu. Buna inisiyasiya mərasimi deyirlər və dinə qəbul əslində belə bir şeydir. Yəni, mən necə təzədən doğula bilərəm bu dinə gəlməklə, bu dinə qoşulmaqla mən təzədən doğulmuş ola bilərəm. Bu da deyir ki, bizim həyatımızı təzələ, Axuramazdaya deyir. Məsələn, başqa bir sözü var, deyir ki, başqalarına işıq aparan özü də işıqlanar. Bu çox maraqlı, mənə maraqlı gəldi. Yəni, sən başqalarına öyrədirsən, amma bununla özün də öyrənmiş olursun. Zərdüşt belə buyurdu. Niyə deyil? Neçə bir tərəfini biz başa düşürük, amma dinlamaq da olmazdı, çünki o dövrdə elə dəqiq olmamışdı. Nəyini düz başa düşüb? Onu düz başa düşüb ki, ilk dəfə olaraq gerçəkliyə, prosesə, həyata, reallığa subyektin pəncərəsindən baxmaq, bu Zaratustra'ya aiddir. Necə? Deyir ki, qalın ki, xeyir bu yandadır, şər bu yandadır. Bunu böldüm mən. Mən özüm böldüm. Tamam, deyirəm ki, məsələn, tənbəllik pistir. Suya tüpürmək pistir. Odu çiçləndirmək pistir. Bak, pistir. Necə deyir ki, indi zərdüş dirilib gəlib, neçə min il bundan qabaq qoyduğu qaydaları indi geri götürür. Tərsini deyir. İndi deyir ki, xeyir şərdir, şər xeyirdir. Tərsinə çevirəm də. Xristianlığa lənət oxuyuram filan. Deyirəm ki, dəyərsiz, dəyərli deyil. Dəyərli, dəyərsiz deyil. Tərsinə çevirəm bunu. Ona görə Zərdüştün ağzı ilə deyir bunu. İlk dəfə çünki konsepsiya olaraq dünyaya bu xeyir şər bölgüsünü gətirən adam Zaratustra olduğuna görə, mən də onun dilindən indi təzədən, günət axı təzədən başlamışım. Belə, tərsindən başlayayım. Ancaq bir şey orada düzdür. Bu adamın ən dəyərli fikirlərindən də biri ondadır ki, xeyir şəri doğrudur ki, doldurur içini konkret olaraq təşdük hallarda, məsələn, tənbəllik pistir. Tənbəllik pistir, tutalım ki, əməksevərlik yaşar. Ancaq o çox mühüm bir sözdür. Deyir ki, nə həyata kömək edirsən, nə həyata
xidmət edirsə, o xeyir. Nə ki ona qarşı çıxırsa, o şər. Yəni, mənim yaşayışıma nə pisdir? Yəni, siz bu qapı pəncərəni bağlasanız, mən boğula bilərəm. Oksijen burada qutarar. Biz hamımız burada baş ağrısı tutar, gözlərimiz qızarar. Oksijensiz qalarıq da. Bu pisdir deməli. Açmaq lazım. Düzdür. Əgər çöldə radiasiya olsa, onda biz bağlamalıyıq da onunla. Yəni, bu dəyişəndir, onu demək istəyirəm. Yəni, buradan ora hoplana bilər, oradan bura hoplana bilər. Niçə bunu unutmuşdur? Ya da heç bunu heç çox fikir vermədi. Heç elə gəlir ki, konkret xeyirlər var, bu tərəfdə şəhərdə, o tərəfdə illa dəyişərəm gəlir. Və onun adı ona görə lazımdır, o mandatla danışır. Söhbət onda deyir ki, bu başqa şey deyir axı. Bu deyir ki, nə mənə faydalı, deyir, nə faydalı yox, həyata nə faydalıdırsa, biofilia, həyatı alqışlayırsa o, həyatı gücləndirirsə, bax, o xeyirlidir. Yəni, bugün sənin xeyirliyini sana pis ola bilər. Yaxud da ikisinə. Bax, bu... Sonra, deyir ki, çox mənə maraqlı gəldi, sənin sirlərini sevgi ilə açacam. Bu mənə belə çox qəribə təsir, sevgi ilə sir açmaz. Çünki biz adətən sirrimizi niyə gizlədirik? Çünki heç kim bizim sirrimizi sevgi ilə dinləmək istəmir. Bilir ki, nəsə belə, mənim o sirrimi deyən kimi orada qurtlar tərpənəcək. Yəni, heç kim mənim sirrimi alqışlayıb gözünü öpüb gözünü üstə qoymur da. Amma bu gör nəzir, mən sənin sirrini sevgi ilə açacam. Yəni, səni Bacon kimi o təbiəti o parçalamaq düşməncəsinə münasibətlə yox. Torpaq ana, Armaiti. Armaiti müqəddəs ana adlandırır və torpaq, əkilməmiş torpaqların əkilməsi Bakirə qızla evlənmək kimi ya da Bakirə qızla sevişmək kimi belə bir mənası var. Mənimlə gəlir ki, əslində torpaqların tutulması, o torpaqların işğal altında onların əkib becərilməsi bir təqdir elementi də var orada. Yəni, bizdə də var, məsələn, bir torpaqlarımız düşmən tapdağı altında filan, təsəvvür edirsiniz, torpaqlarınız inildiyir, zad, yox ki, adam zad, o. Yəni, bu həmən şey, model eyni modeldir. Torpaq anamız, o müqəddəs anamız, biz onu qorumalıyıq, torpaq namusdur filan, o həmən söhbətlərdir. İsa'da deyilən bir söz, İsa deyir ki, incilərini donuzların qabağına atma. Bu da deyir ki, deməli, yol birdir, ancaq məni eşitmək istəyənlərə danışacaq. Bunu deməyi unutdum. Deməli, bizim indiki zındıq sözü var. Zındıq. Bilirsiniz mənasını? Zındıq, yəni Allahsız deməkdir. Ateist. Bu Avestanın komentariyası olub, buna Zendavesta deyirlər, Zendavesta elə bir şey Tövratla Talmud kimi də, Talmud onu komentariyasıdır. Bu zındıq həmin o Zenddən gəlir, ərəblər deyir ki, bu zındıqdır, bu yəni ki, Avestasıdır bu, yönlü adam deyir. Bir qeydim də vardı, deməli, Dayeva, deməli, bizim dilimizə div kimi keçib, o həm yaxşıdır, əvvəlində Dayeva kimi, həm yaxşı ruhdur, həm pis ruhdur. Daha sonra, məsələn, Nəsiminin qəzərlərində div, div pisdir. Div mənfi obraz qazandı. Deməli, elə qədim Yunanlarda da daimonion, həm pis ola bilərdi, həm yaxşı ola bilərdi. Məsələn, Sokrat deyir ki, mənim bir daimonionum var, hərdən mənə fısıldayır. Üstəyədə getdiyi yerdə, məsələn, bilər dayanır. Daimonion ona səddiyir, qulaq asır daimonion. Amma sonra o demona çevrildi, şeytanlaşdı. Məsələn, deyilər, Frankəsin üzündə belə demonik belə şeylər var. O demon, burada da daimon, ümumiyyətə
Pis yaxşı ruhlardır, amma sonra o divə gəlsi keçdi və daimonya. Yəni, o qədim Yunanlıların o Zoroaster dedilər, o öyrəniblər bunu. Yəni, bizim millətçi filosoflar deyəndə çox da haqsız deyirlər, öyrəniblər. Ancaq nə öyrəniblər, necə öyrəniblər də o əlaqələri biz itirmişik. Mənə elə gəlir ki, bu əlaqələr yoxdur. Mənə elə gəlir ki, mənim qeydlərim burada qutarır. Sizin suallarınız olsa, onu deməyi unutdum, qatlar şeirlə yazılıb, bütün hamısı şeirdir, şeirlə ifadə edilir. Bir iki misra orada düşüb yoxdur, amma qalan hamısı şeirdən ibarətdir.